illər neft gəlirlərinin azalması, neftin qiymətinin aşağı düşməsi ölkənə alternativ qazanc mənbəyi tapmağa sövq edirdi. Nəticədə də qeyri-neft sektorunda ən perspektivli sahələrdən hesab olunan tranzit nəqliyyat sahəsinin inkişaf etdirilməsi yenidən gündəmə gəldi. Azərbaycanın beynəlxalq nəqliyyat dəhlizlərinə qoşulması prosesi sürətləndi. Əlverişli coğrafi mövqe ölkəmizə həm şimaldan cənuba, həm də şərqdən qərbə gedən nəqliyyat dəhlizlərindən gəlir əldə etmə imkanı yaradır. Bu imkanlardan maksimum yararlanmaq hazırda qarşıda duran ən vacib məsələdir. Nəqliyyat dəhlizlərinin yaradılması ilə bağlı çox ciddi işlər aparılmışdır. Şərq-qərb nəqliyyat dəhlizi artıq reallaşır. Çindən, Orta Asiyadan, Azərbaycana, Azərbaycandan, Gürcüstan, Türkiyə vasitəsilə Avropaya uzanan yeni İpək yolu layihəsi reallaşır və burada Azərbaycanın rolu kifayət qədər önəmlidir. Eyni zamanda Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması üçün Azərbaycan konkret addımlar atır. Əminəm ki, bu layihədə uğurla reallaşacaq və beləliklə bundan sonra, bu iki mühüm layihə reallaşandan sonra Azərbaycan dünya miqyasında əvəz olunmaz tranzit ölkəsinə çevriləcəkdir. Bakı-Tiflis-Ceyhan əsas ixrac boru kəmərinin fəaliyyətə başlaması, Bakı-Tiflis-Ərzurum-Cənubi Qafqaz boru kəmərinin istismara verilməsi və bununla da Azərbaycanın dünya bazarının neft və qaz ixrac etmə imkanı əldə etməsi Avropa qonşuluq siyasəti çərçivəsində səmərəli əməkdaşlığı daha da genişləndirir. Dövlət müstəqilliyi və suverenliyimizin möhkəmlənməsini təmin edir. Bu qlobal layihələrin tarixi baxımdan qısa zaman ərzində müvəffəqiyyətlə həyata keçirilməsi, ölkəmizin regionda aparıcı mövqelərə yiyələnməsi ilə yanaşı, dünyada baş verən siyasi və iqtisadi proseslərdə də çəkisinin artmasına səbəb olur. Dünya ölkələrinin Azərbaycanı suveren, stabil ölkə kimi tanıması, Bakı-Tiflis-Qars kimi böyük bir layihənin də icrasını... 21 noyabr 2007-ci ilini bu şəbəkəyə birləşdirmək niyyətində olduqlarını bəyan edir. Beləliklə, qədim İpək yolunun dəmir İpək yoluna çevrilməsi prosesi başlanır. Həm Avropa Birliyi, həm Amerika Birləşmiş Dövlətləri çox da maraqlı deyirlər ki, bu layihə baş tutsun. Çünki bunlar hesab edirdilər ki, bundan Ermənistan blokadaya düşür. Ancaq sonra bunlar görəndən sonra ki, bu heç də belə deyil. Məqsəd yalnız Ermənistan blokadaya almaq deyil. Həm də burada iqtisadi maraqları var dövlətlərin, həm Azərbaycanın, həm Qazaxıstanın, həm Gürcüstanın, Türkiyənin və Avropa dövlətlərinin. Bu həm də bu Traseka çərçivəsində olan bir layihədir. Və belə olan halda son zamanlar, son illər həm Avropa Birliyi, həm də Amerika Birləşmiş Ştatları öz münasibətinin xeyli miqyası dəyişmiş və bu layihəni dəstəkləməyə başlamışlar. Layihənin Gürcüstan hissəsinin tikintisi üçün qonşu ölkənin maliyyə vəsaitinin yetəri qədər olmaması işləri ləngidə bilərdi. Gürcüstan tərəfində 183 kilometrlik müasir standartlara cavab verən dəmir yolu tikilməli idi. Bu yolun 153 kilometri reabilitasiya və təmir olunmalı, reyslər yeniləri ilə əvəz olunmalı, qalan Türkiyə sərhəddindən Axalkalakiyaya qədər olan 30 kilometrlik məsafədə isə yeni yol salınmalı idi. Bakı-Tiflis-Kars başlanan gündən başlayıb problemlər. Məsəl üçün, Gürcüstan öz vəsaiti tapılmadı və Azərbaycan çox aşağı bir faizlə, 1% kreditlə onlara 700 milyona yaxın dollar pul ayırdı ki, yəni Gürcüstan arasında da o dəmir yolu tikintisi baş versin və baş verdi və tamamlandı. Bu dəmir yolu vasitəsilə ilk illərdə 5 milyon ton yük, növbəti illərdə isə 15 milyon tona qədər yük daşınacağı gözlənilir. Bilirsiniz, Azərbaycan dəmir yolu 20 milyon ton yükün daşınmasının hal-hazırda həyata keçirilir. Ancaq ümumilikdə 30 milyon yükün daşınmasının yəni həyata keçirmək imkanı var.
bu istiqamətdə yani biz işlər aparırıq. Biz də gələcəkdə bu dəhlizlər işləyəndə hər istiqamətdə yüklərin artması gözlənir. Birinci növbədə Bakı-Tiflis-Qars dəmir yolu işə düşəndə 3-5 milyon, gələcəkdə isə 15-17 milyona qədər artacaq. İlkin qiymətləndirmə göstərib ki, yolun tikilməsi üçün 250 milyon Amerika Birləşmiş Ştatları doları lazım olacaq. Bunun da 200 milyon doları Türkiyə sahəsinə, 50 milyon doları Gürcüstan sahəsinə yönəldiləcək. Lakin layihənin toplam dəyəri 400 milyon dollar həcmində dəyərləndirilib. Layihənin texniki iqtisadi əsaslandırmasını Türkiyə tərəfi öz üzərinə götürərək bunun üçün 1 milyon dollar vəsait ayırıb. Yeni yolun uzunluğu köhnə yolla müqayisədə xeyli qısalıb. Bu da Bakı-Tiflis-Qars layihəsinin iqtisadi cəhətdən səmərəli olduğunu bir daha sübut edir. Bakı-Tiflis-Qars kimi böyük nəqliyyat layihəsinin icrası üçün ciddi dəyişikliklərə ehtiyac var idi. Elə ilk dəyişikliklər də dəmir yol xətlərində aparıldı. Çünki uzun illər Sovet dövründən bu yana istifadə olunan dəmir yol xətləri müasir tələblərə cavab verməyə bilərdi. Odur ki, cəsarətli addım atıldı. Bakıdan bu istiqamətdə olan bütün dəmir yol xətləri yeniləndi. Bakı-Tiflis-Qars dəmir yolu xətti üzrə Azərbaycan ərazisində yeni xəttin çəkilməsinə ehtiyac yoxdur. Əvəzində köhnə xəttdə mövcud problemlər aradan qaldırılmalı, təhlükəsizlik məsələləri həll edilməli, qatarların daha sürətli hərəkəti təmin olunmalıdır. İnfrastrukturun inkişaf etdirilməsi buradan keçən yüklərin məxsus olduğu ölkələrin də Azərbaycana maraq göstərməsinə səbəb olacaq. Bundan əlavə isə gələcəkdə Bakı-Tiflis-Qars dəmir yolu işə düşəndə əlbəttə yüklərin daşınmasını ilk növbədə həyata keçirirlər. Ondan sonra isə sərnişin daşınmasıdır. Yol rəhbərliyi bu istiqamətdə də danışıqlar aparıb, artıq zavadda olub. 30 sərnişin vaqonunun alınması istiqamətində danışıqlar aparıb, artıq onun tikintisində start verilib. 2016-cı ilin birinci yarısı iyul-avqustun ayında 10 ədəd sərnişin vaqonunu Bakıya gətirməsini artıq biz təmin edəcəyik. Ondan sonra isə o 20-si də sonra tədricən gələcək. Böyük kəsi istiqamətində dəmir yolu reyslərinin dəyişdirilməsi prosesi sürətlə davam etdirilir. Köhnə reyslər yerindən çıxarılır, yeniləri ilə əvəz olunur. Nəqliyyat dəhlizindən istifadə edən qatarların rahat şəkildə hərəkəti üçün hər bir şərait yaradılır. Yenilənmədən sonra bu yolda qatarın sürətinin saatda 120 km çatdırılması mümkün olacaq. Bu da əvvəlkindən təqribən 2 dəfə çoxdur. Aparılan işlər, bütün texnoloji proseslər nəzarətdədir. İstər bazada reys çərçivə reşotkalarının tikilməsi, torpaq yatağının lazım səviyyədə kəsilməsi, onun bərkidilməsi, xüsusi texniki müfəttişlər tərəfindən hamısı yoxlanılır və lazım olan bütün parametrlərinə uyğun olaraq yolun vaxtında və keyfiyyətli tikilməsini təmin etməyə çalışırıq. Yenilənmə işlərinin ən vacib mərhələsi də dəmir yol xətlərində təhlükəsizliyin təmin olunmasıdır. Artıq bu yöndə də işlər aparılır. Yeni quraşdırılan rabitə siqnalizasiya sistemi yolda hərəkət edən qatarda baş verə biləcək nasazlıq barədə dərhal mərkəzə məlumat ötürə biləcək. Hazırda təhlükəsizlik sisteminin quraşdırılması böyük kəsi istiqamətindən Bakıya doğru davam etdirilir. İlin sonuna qədər bu işlərin də yekunlaşacağı proqnozlaşdırılır. Stansiyalar quru Bakıya kimi qurulacaq bunlar. Yarım stansiyalar və bu yenilik işləri həyata keçirdikdən sonra mikroproseslər əsasında bir dispetçer burunda idarə etməsinə keçəcək. Dispetçer pultu oturaraq qatarların hərəkətini müşahidə edəcək, birbaşa maşinistlə danışma imkanı olacaq, nasazlıq haqqında məlumat əldə edəcək. Yenilənmə təkcə reyslərdə yox, vaqonlarda, lokomotivlərdə, stansiyalarda da aparılacaq. Artıq 3000-ə yaxın yük vaqonu Azərbaycana gətirilib ki, bu vaqonlardan da yük daşımalarında istifadə olunacaq. Əlbəttə, bu vaqonlar əvvəlkilərdən fərqlənəcək. Yüklərin daha tez doldurub boşaldılması, onların təhlükəsiz şəraitdə zərər yetirmədən mənzil başına çatdırılması üçün təkmilləşdirilmiş vaqonlardan istifadə olunacaq. Bu vaqonlar təxminən o biri vaqonlardan fərqli. Bunların həm bərkidilməsi etibarlıdır, həm də bunlar açılanda, demək bu ruska çıxarılan kimi bu vaqonların açılması çox rahat hər iki tərəfdən yükün boşalınmasına köməkli gəlir. Bura isə keçmiş Sovet İmperiyasının ən böyük üçüncü stansiyası olan indiki adı ilə desək, Hacı Zeynalabdin Tağıyev adına çeşidlənmə stansiyasıdır. Beynəlxalq dəmir yolu yük daşımalarında bu stansiyanın xüsusi önəmi olacaq. Bura həm vaqon parkı kimi, həm də çeşidlənmə stansiyası kimi əhəmiyyət daşıyacaq. Bakı-Tiflis-Qars dəmir yolu xəttinin Tağıyev adına çeşidlənmə stansiyasından keçməsi də planlaşdırılır.
Elə bu stansiyada gələn qatarların çeşidlənmə prosesi də həyata keçiriləcək. Hazırda stansiyada 4753 vaqon var. Burada 90 qatarı çeşidləmək üçün şərait mövcuddur. Stansiyada 11 qəbul parkı, 11 göndərmə parkı mövcuddur. Əgər qatarlar artmış olarsa, həm cənub, həm qərb, Tbilisi, Qars, Bakı, Qars, Tbilis dəmir yolunun açılışı ilə əlaqədar stansiyada sutkalıq 85-88 qatarın qəbulu çeşidlənib göndərilməsi imkanı var. Stansiyada bütün ləvazimatlar, qurğular öz qaydasındadır. Beləcə, ölkə üzrə bütün beynəlxalq dəmir yol nəqliyyatı infrastrukturunun yenilənməsi, Bakı-Tiflis-Qars layihəsinin inşası eyni zamanda digər bir beynəlxalq layihənin də bərpasını sürətləndirdi. Bu yol qədim İpək yolu idi. Uzun illərin xəyalı olan qədim İpək yolunun bərpası Çindən başlayaraq yüklərin Avropaya qədər daşınmasını təmin edəcək. İpək yolu eradan əvvəl 2-ci əsrin axırlarından bizim eranın 16-cı əsrinə qədər fəaliyyət göstərən Çindən Şimali Afrika və İspaniyaya qədər uzanan ticarət yollarının ümumi tarixi adıdır. Öz başlanğıcını Şərqi Çin dənizi sahilində yerləşən Sinan şəhərindən götürən, Avropa və Asiyanın bir çox şəhərlərini birləşdirən, uzunluğu 13.000 kilometr olan Böyük İpək yolunun yenidən bərpası ideyasının perspektivləri və gerçəkləşdirilməsi imkanlarının öyrənilməsinə UNESCO-nun himayəsi ilə Beynəlxalq Komissiya hələ 1980-ci ildə başlayıb. Azərbaycanın ümummilli lideri Heydər Əliyevin təşəbbüsü ilə 1998-ci ilin sentyabr ayında Bakıda böyük bir beynəlxalq konferans keçirildi və bu konferans açığın deyə elə Heydər Əliyevin işığına toplanmışdı. Yəni təsəvvür edin ki, Azərbaycan o vaxtı çox da zəngin dövlət deyildi. Təzə müstəqilliyi qazanmış dövlət, yəni söhbət 1998-ci ildən gedir və Azərbaycana 12 dövlətin başçıları toplandı və onun əsas nəticəsi, konferansın nəticəsində əsas çoxtərəfli sazişin imzalanması oldu. Və sözsüz, bu həmin o saziş Hindiyə qədər qüvvədədir və bundan sonra da qüvvədə olacaq. Azərbaycan Respublikasının əlverişli coğrafi mövqeyi, bu nəqliyyat dəhlizinin mühüm məntəqələrindən biri kimi çıxış etməsi və Dünya Birliyinə inteqrasiyanı dəstəkləyən xarici iqtisadi siyasət yürütməsi Traseka layihəsinin reallaşmasında da özünü göstərib. Avrasiya nəqliyyat dəhlizinin, Trans-Qafqaz dəhlizinin intensiv fəaliyyətinin Azərbaycanın sosial-iqtisadi həyatında, onun problemlərinin həll edilməsində də böyük əhəmiyyət olub. Bu, özünü əsasən yük daşımalarından əldə olunan gəlirdə dəniz və dəmir yolu nəqliyyatı, boru nəqliyyatı üçün uzun dövr ərzində etibarlı bazarın yaranmasında, Respublikada yük daşınması ilə bağlı infrastruktur sahələrin bərpasında, yeni iş yerlərinin açılmasında, Azərbaycanın iqtisadi təhlükəsizlik məsələlərinin həll edilməsində, Bakının bu magistral xəttin mərkəzində və Xəzər sahilində yerləşən Enri liman kimi inkişafında göstərib. Təsadüfi deyil ki, Traseka hökumətlərarası komissiyanın daimi katibliyinin mənzil qərargahı Böyük İpək yolunun əsas məntəqələrindən olan Azərbaycanın paytaxtı Bakı şəhərində yerləşir. O vaxtda həmin bu baş katibliyin özündə yerləşdirilməsini istəyən bir neçə dövlət var idi. Gürcüstan, Ukrayna, Qazaxıstan, hətta bizdən inciyən dövlətlər də oldu ki, niyə Bakıda hökmən yerləşməlidir, amma hal-hazırda yenə deyirəm, ümumili liderim Heydər Əliyevin hünərinə, onun bacarığına, onun nüfuzuna bu baş verdi və hal-hazırda biz oturduğumuz bina 13 dövlət özündə birləşdirən nəqliyyat sahəsində Avropa-Kafqaz nəqliyyat dəhlizi üzrə deməli 13 dövləti birləşdirən baş qərargahdır. Traseka dəhlizi ilə nəqliyyat axını ilbəil artır. Trasekanın məqsədi yalnız xüsusi iqtisadi maraqlarla məhdudlaşmır. O, həm də zəngin tarix və mədəniyyətin gələcək üçün qorunub saxlanmasını təmin edir. Traseka qədim İpək yolunun bir daha ən iri ticarət dəhlizinin çevrilməsinə şərait yaradır. Çində çox böyük tranzit potensialı var. Çində ildə 20 milyona yaxın konteyner, yüklü konteyner Avropa və Amerika ölkələrinə daşınır. Bunlar əsasən okeanla daşınır, dəniz yolu ilə. Və dəniz yolu ilə tutaq həmin yüklər Avropa qitəsinə, Çindən və Amerikaya haradasa 30-35 günə gedir. Hansı ki, həmin daşımaları daha təhlükəsi və daha ucuz şəraitdə quru yolla, yəni Çin, Qazaxıstan, Xəzər dənizi bərələrlə, Azərbaycan, Gürcüstan, Qara dəniz, yaxud Türkiyə ərazisi ilə Avropaya çatdırmaq olar, haradasa maksimum 12 günə.
ve daha ucuz kıymetlere. Prezident İlham Əliyevin ötən ilin sonunda Çinə dövlət səfəri zamanı əsas müzakirə mövzusu Şərq-Qərb nəqliyyat dəhlizinin bərpası oldu. Danışıqların məntiqi nəticəsi kimi iki ölkə arasında tərəfdaşlıq sazişi imzalandı. Artıq Çindən yola çıxmış yük vaqonları qatarlarla Mərkəzi Asiya, Xəzər dənizi, Azərbaycan və Gürcüstandan keçməklə Avropaya yola salınıb. Transit dəhliz təkcə dəmir yolu üzərindən deyil, dəniz və avtomobil nəqliyyatından istifadə etməklə reallaşdırılır. Mərkəzi Asiyadan qatarlar Qazaxıstanın Aktau və Türkmenistanın Türkmenbaş limanlarından Xəzər dənizi vasitəsilə Bakıya yola salınır. Bu məsələ isə öz növbəsində ölkəmizdə dəniz nəqliyyatının da inkişafını stimullaşdırır. Ticaret donanmasının genişlendirilmesi, eyni zamanda Bakı etrafında yeni dəniz limanının inşası layihələri icra edildi. Bu saat transit üçün dövlətlər arasında böyük rəqabət gedir. Misal ki, Rusiya çalışır ki, müxtəlif şərait yaratsın, tarif güzəştləri etsin, müxtəlif dopinglər etsin, dempinglər eləsin ki, yüklər Çindən əsasən Rusiyadan keçsin. Həmin şeyə də bu saat İran çalışır. İran çalışır ki, misal üçün yüklər Çindən, Kazakstan, Türkmenistan, İran vasitəsilə Avropaya geçsin. Yani transit üçün çok büyük rəqabət var dünyada. Ve bu rəqabətdə o dövlətler qalib gələcəklər ki, onlar daha yaxşı, imtiyazlı transit üçün şərait yaradacaklar. Çünkü transit doğrudan da heç bir zavod dikmədən, heç bir fabrika dikmədən, heç bir məhsul bırakmadan büyük səmərə elde etmeye imkan verir. Ancak bundan ötəri ne olmalıdır? İnkişaf etmiş infrastruktura bu Azərbaycanda var. Ve bilirsiniz, hal-hazırda biz Ələtdə tikilən Bakı Dəniz Beynəlxalq Ticaret Limanının ikinci mərhələsini istifadə etməyə hazırlaşırıq. Bu cür infrastruktur layihələrinin icrası Şərq-Qərb dəhlizi ilə ötürülən yüklərin də artmasını labüd edir. Vahid gömrük rüsumlarının tətbiqi, yolun daha ucuz və qısa olması digər ölkələri də öz yüklərini Azərbaycandan keçirməklə daşımağa həvəsləndirir. Əslində bu layihəyə rəqib layihələr də mövcuddur. Həm İran, həm də Rusiya qədim İpək yolunun öz ərazilərindən keçməsinə səy göstərirlər. Ancaq Azərbaycanın əlverişli coğrafi mövqedə yerləşməsi ən real namizədin də məhz ölkəmiz olduğunu göstərir. Gələcəkdə bu istiqamətdə daşınan yüklərin miqdarının dəfələrlə artması gözlənilir. Çünki son dövrlər bu yolda atılan addımlar bunu deməyə əsas verir. Prezident İlham Əliyev ötən il tranzit yük daşımalar üzrə koordinasiya şurasının yaradılması haqqında fərman imzalayıb. Fərman Azərbaycan Respublikasında dəmir yolları, dəniz nəqliyyatı, dəniz limanları və dəniz terminalları vasitəsilə tranzit yüklərin daşınması sahəsində vahid, çevik və şəffaf tarif siyasətinin həyata keçirilməsi, sərhəd keçmə prosedurlarının və daşıma proseslərinin asanlaşdırılması, habelə bu sahədə fəaliyyət göstərən dövlət qurumları arasında əlaqələndirmə işlərinin təmin edilməsi məqsədini daşıyır. Son dövrlər regionda baş verən siyasi hadisələr də bir daha Traseka layihəsinin əhəmiyyətinin artmasına səbəb olub. Türkiyənin Mərkəzi Asiya ölkələri ilə birləşdirmək Şərq-Qərb nəqliyyat dəhlizinin ən əhəmiyyətli vəzifəsidir. Rusiya-Türkiyə münasibətlərinin gərginləşməsi rəsmi Ankaranı öz tranzit yüklərini ölkəmiz üzərindən daşımağa vadar edir. Bilirsiniz, Rus həm Ukrayna ilə münaqişədədir, həm də Türkiyə ilə və hər iki dövlət üçün öz yollarını bağlayıb. Və beləliklə burada açığın deyək, bu tarixin gətirdiyi bir şansdır Azərbaycan üçün. Yəni biz istəməzdik belə şey olsun. Biz istəyərdik ki, Türkiyə Rusiya münasibətləri, Ukrayna-Rusiya münasibətləri yüksək səviyyədə olsun. Dostluq, qonşuluq səviyyəsində olsun. Ancaq neyinəyək ki, belə alınıb vəziyyət. Azərbaycanın böyük İpək yolunun reallaşması işində fəal iştirakı ölkənin müstəqillik illərində əldə etdiyi ən uğurlu nailiyyətlərdən biri olub. Asiyadan Avropaya istiqamətlənmiş bu iri layihələrin hamısı mənbəyini Azərbaycandan götürür. Avropa-Qafqaz-Asiya nəqliyyat dəhlizinin inkişaf etdirilməsi istiqamətində tədbirlərin uğurla nəticələnməsi alternativ layihələrin də inkişafına səbəb olub. Bu layihələrdən ən uğurlusu isə Şimal-Cənub nəqliyyat dəhlizidir. Layihə Hindistan, Pakistan, Oman, İran, Rusiya tərəfindən irəli sürülüb. Bu dəhlizin fəaliyyəti Hindistandan gələn yüklərin gəmi vasitəsilə Süveyş kanalından keçib, Ümid burnunu dolanaraq İranın Bəndər Abbas limanına çatdırılmasını, buradan da onların dəmir yolu vasitəsilə Azərbaycan ərazisindən keçməklə Rusiya və digər ölkələrə ötürülməsi nəzərdə tutur. Azərbaycan bu layihədə də fəal iştirak edərək onun milli maraqların təmin edilməsi və ölkədə digər nəqliyyat növlərinin inkişafı baxımından əlverişli hesab edir. Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin reallaşması üzrə də gərgin işlər gedir.
tam gücü ilə fəaliyyət göstərəcəyi təqdirdə Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi Avropa ölkələrinin, Rusiyanın, Orta Asiya və Qafqaz regionlarının Fars körfəzi və Hindistana çıxışına, Xəzəryanı ölkələrin Qara dəniz limanları ilə ticarət əlaqələrinin intensivləşdirilməsinə şərait yaradacaq. Həmin dəhliz Avropa, Cənubi Asiya, Yaxın Şərq arasında dəmir yolu daşımalarını, müvafiq olaraq dəmir yolunun istər yerli, istərsə də tranzit daşımalarından əldə etdiyi gəlirləri artırmağa imkan verəcək. Bunu nəzərə alaraq Prezident İlham Əliyev 2015-ci il dekabrın 7-sində Şimal-Cənub Nəqliyyat Dəhlizi üzrə işlərin sürətləndirilməsi barədə sərəncam imzalayıb. Bu sərəncamda həm Azərbaycanın Xarici İşlər Nazirliyinə, həm Azərbaycan Dəmir Yoluna, həm İnkişaf, İqtisadi İnkişaf və Sənaye Nazirinə və bir sıra nazirliklərə, qurumlara tapşırıq verib ki, bu qısa müddətdə bu məsələlər həll olunsun və Şimal-Cənub Dəhlizi də çatışmağa başlasın. Yəni burada da çox böyük potensial var. Qərb-Şərq dəhlizi bir tərəfdən, Şimal-Cənub dəhlizi o bir tərəfdən, beləliklə Azərbaycan dönür, doğrudan da olur. Yəni ən azı Avropa, Asiya məkanında ən mühüm tranzit ölkə, tranzit məkan. Azərbaycan tərəfi bu dəhlizin açılması ilə əlaqədar 8,4 km dəmir yolu xəttinin çəkilməsini, hər biri 1050 metr olan 4 stansiya yolunun tikintisini aparacaq. İlkin hesablamalara görə bunun üçün təxminən 60 milyard manat həcmində vəsait tələb olunur. Gələcəkdə daşıma həcmi artdıqca əlavə tədbirlərin də görüləcəyi istisna edilmir. Yol tikməliyik, körpü tikilməlidir, körpünün layihəsini İran hazırlayıb artıq Azərbaycanlara təqdim edib. Artıq bu layihə, artıq hazırdır. Bundan əlavə isə İran hissəsində 1,7 km yol çəkiləcək və burada böyük terminal tikiləcək, yük terminalı. Burada yollar bizim standartlar 1550-dir, ancaq Avropa standartı 1435-dir. Bu iki yol qoyulacaq burada. Hazırda dəmir yolunun Şimal-Cənub Nəqliyyat Dəhlizi üzərində yerləşən Yalama Astara sahəsində dəhlizlə iki mərhələlərdə nəzərdə tutulan 5 milyon tona qədər yük həcminin daşınmasının təmin edilməsi mümkündür. Proqnozlara görə sonrakı mərhələdə yük həcminin 10-15 milyon tona qədər artacağı gözlənilir ki, bunun da tam həcmdə təmin olunması və təhlükəsizlik normalarının qorunması üçün bir sıra texniki tədbirlərin görülməsi də zəruridir. Şimal-Cənub Nəqliyyat Dəhlizi çərçivəsində artıq ölkəmiz qonşu ölkələrdən yükləri qəbul etməyə başlayıb. İlk yüklərimiz taxıl məhsulların məmulatlarıdır, darıdır. Artıq Astara stansiyasında bunlar qəbul olunur. Onların boşaldılmasını və qablaşdırılmasını biz təmin edərək. 2016-cı ili Azərbaycan üçün nəqliyyat daşımalarında kulminasiya nöqtəsi də hesab etmək olar. Çünki artıq bütün bu layihələr sona çatmaq üzrədir. Sınaq məqsədi ilə Çindən və Ukraynadan gələn qatarlar, həmçinin Şimal-Cənub Nəqliyyat Dəhlizi çərçivəsində İrandan gələn yük qatarları Azərbaycandan keçiblər. Bütün bunlar Azərbaycanın regionda nüfuzunun artmasına, yeni gəlir mənbələrinin meydana gəlməsinə səbəb olacaq. Bu isə əvvəllər enerji sahəsində vacib tərəfdaş olan Azərbaycanı dünyada yeni bir sahədə önəmli ölkəyə çevirəcək. Ən qısa yol Azərbaycan üzərindən keçən yoldur. İnfrastruktur var, bunu biz yaratmışıq. Həm dəmir yolu, həm dəniz nəqliyyatı, yeni ticarət limanı tikilir, onun bir hissəsi artıq istifadə verilir. Bu, bizim üçün yeni imkanlar yaradır. Çünki bugün biz tranzit potensialımızdan istənilən səviyyədə istifadə etmirik. Bu il Bakı-Astara dəmir yolunun çatışmayan hissəsi tikilməlidir. Bu yolun əhəmiyyəti çox böyükdür. Bu, Azərbaycanın Şimal-Cənub dəhlizinin çox önəmli partnyoruna çevirəcəkdir. Beləliklə, Şərq-Qərb və Şimal-Cənub. Bütün yollar Azərbaycandan keçəcək. Bu, bizim siyasi, iqtisadi marallarımızı təmin edəcək.